hamımızın qələbəmizdir. Hamımızın, ey hamımızın qələbəsi, bütün Azərbaycan xalqının qələbəsidir. Dünyada xəbərim yoxdur, iki aydır burada. Ha? Yox, belə şey, mamam qoymurdu axı, mamam girimdir, əzalı yaqqanına girimdəydi. Özüm gəldim, dünən də birinci girmişəm sağlığına. Müslü gelinə. Qardaşın qanını almışsan. Hı? Hə, qardaşım qanını almışam, arxa ilə pulunu. Hələ alacam. Siz qardaşını verir, boyulandan hamısınayım qardaşını. Qardaşını alacam. Qardaşlarımızın hamısının qanını alacaq onsuz. Almışıq alacaq. Burdan nə qədər bir erməni ünsürləri var. Təmizləmişik. Gedib Şuşanı da təmizləyik. Bütün hamısını orada satmalıyıq. Gəl Azərbaycan torpağında bir dənə erməni qalmamalıdır. Bir dənə erməni qalmamalıdır Azərbaycan torpağında. Orada da hamısını dedin ki...